Videonu izleyen herkesten beğenip kanala abone olmanızı xahiş edirik ve rəylərdə öz fikirlərinizi bildirmenizi unutmayın. Yanvarın 29-u qərb rayonlarından başlayarak fevralın 1-nə dək əsasən dağlıq ve dağətəyi rayonlarda hava şəraitinin ara bir yağıntılar olacağı, bəzi yerlərdə qar yağacağı gözlənilir. Sferas xəbər verir ki, bu barədə Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin yaydığı xəbərdarlıqda bildirilib. Qeyd olunub ki, yanvarın 30-unda gündüz yağıntılarında fasilə olacaq, dağlıq rayonlarda yollar buz bağlayacaq.